Azərbaycan Silahlı Qüvvələrində şəxsi heyətin xüsusi tapşırıqların yerinə yetirilməsində istifadə üçün əşya təminatı. Əşya təminatı silahlı qüvvələrin digər qoşun növlərinin, hərbi birləşmələrin və hərbi hissələrin təminat növlərindən biri olmaqla maddi texniki təminat sistemində şəxsi heyətin geyim, ayaqqabı, yataq, hamam və digər avadanlıqlar olan ehtiyacını qarşılamaqdadır. Şuşa əməliyyatlarında xüsusi təminatların istifadə etdiyi alpinist ləvazimatlarıdır. Yəni keçilməz qayalıqları dağları aşmaq üçün istifadə olunan kəndirlər və kəndirlərə bərkidilmək üçün lazımi vasitələrdir. Sağ, sol əl üçün, sinə üçün jumar adlanır bunlar. Yardımçı kəndir, qarmaq atmaq üçün, yəni qarmağa keçirmək üçün vasitələrdir. Hərbi hava qüvvələrinin yay gündəlik, qısa qol köynəkdə yay gündəlik geyim formasıdır. Quru qoşunlarında rənglər fərqli olaraq bej rəngli qısa qol köynə və zeytun rəngli şalvardır. Hərbi dəniz qüvvələrində isə bej rəngli qısa qol köynə, bej rəngli şalvardır. Yüksək səviyyədə təminat şəxsi heyətdə ruh yüksəkliyi yaradır. Azərbaycan Silahlı Qüvvələrinin zabit və əsgər heyətinin xüsusilə vətən müharibəsi dövründə silah-sursat, ərzaq, geyim və əşya təminatı yüksək səviyyədə təşkil olunmuşdur. Mənim döyüş yolum Cəbrayıldan Şuşaya qədər olmuşdur. Burada təminat çox yüksək səviyyədə təşkil olunur. Belə ki, baxmayaraq şəraitin, ərazinin reliefinə çox çətinliyidir, ancaq təminat vaxt-vaxtında çatdırır. İstər ərzaqla, istər sursatla, istər əşyayla vaxt-vaxtında çatdırılırdı və bunun da nəticəsində biz qələbəni qazandıq. Biz Müdafiə Nazirliyinin mərkəzə ərzaq anbarlarından birindəyik. Belə ki, sifarişlər anbara, yəni bura daxil edilməmişdən öncə Müdafiə Nazirliyinin hərbi baytarlıq laboratoriyasında yoxlanılır və müsbət rəy alındıqdan sonra ərzaq məhsulları Azərbaycan ordusunun şəxsi heyətinə çatdırılır. Şəxsi heyət normalar əsasında qidalandırılır. Qidalanma üçün şəxsi heyətin 7 cür normamız var. 7-ci norma xüsusi təyinatlı qüvvələrin normasıdır. Gördüyünüz kimi ləpələrdə onlarda gündəlik 20 qram ləpələr verilir onlara, halva verilir onlara 10 qram, şokolad verilir 10 qram onlara və burada zeytun konservası var ki, bəli normalara əsasən onlara verilir. Burada vitamin heksavitor bütün şəxsi heyət üçün verilir. Su təminata qoyulub çətin ərazilərdə xidmət edən əsgərlərimiz üçün, yəni 10 litrlik, 1 litrlik fərdi içməyə meyvə şirələrimiz qoyulub. Və bu gördüyümüz quru ərzaq paydı şəxsi heyətin əsgərin bir günlük qidalanması üçün bəli açılıb, burada yığılıb. Amma bu isə xüsusi təyinatlar üçün alınmış quru ərzaq paydı. Bura isə şəxsi heyətin ərzaq təminatının yoxlanıldığı xüsusi laboratoriyadır. Laboratoriyamız 6 bölmədən ibarətdir. Hal-hazırda olduğumuz otaq fiziki kimya müayinələr otağıdır. Bu otaqda ərzaq məhsullarının fiziki kimyəvi xassələri yoxlanılır. Bakteriologiya bölməmiz var. Orada deməli ərzaq məhsullarının bakterioloji, ümumi bakterioloji çirklənməsi yoxlanılır. Digər bölməmiz radioloji və toksikoloji bölməsidir. Həmin bölmədə bildiyiniz kimi ərzaqların toksikoloji müayinəsi aparılır və radioloji fonu ölçülür. Hər bir ərzaqın ayrı-ayrılıqda. Ərzaq məhsulları laboratoriyaya daxil olduqdan neçə gün sonra artıq anbarlara yığılır? Yəni neçə müddət ərzində laboratoriyada yoxlanılır? Və ərzaqlar mərkəzi ərzaq anbarına təqdim edilməmişdən qabaq laboratoriya mütəxəssisləri tərəfindən yerində ərzaqlardan nümunələr götürülür. Nümunələr mərkəzi baytarlıq laboratoriyasına gətirilir. Və ərzaq növündən asılı olaraq, deyək ki, 2, 5 və ya 7 gün ərzində tam rəy hazırlanır. Laboratoriyaya daxil olan ərzaq məhsulu ciddi şəkildə yoxlamadan keçir. Biz bu 20 qramı pendirdən əşmək üçün yaxma götürəcək. Ona da qızdırırıq. Qızdırandan sonrasına bunu...
koyduk bura, 3 gündən sonrasına boy verən cavab çıxacaq, keçirilənmə aşağı olundu ya aşağı olundu. Beləcə sizi Azərbaycan ordusunun şəxsi heyətinin mövsümə uyğun ərzaq və əşya təminatı ilə tanış etdi. Doğru Quluzadə, Urfan Əliyev, Həsən Əhmədov, ATV Xəbər.